onun için boşadım. Adam rüsvay edir. Bəli, uşaqlar, anar deyir ki, ləman pisik verəcəm. Gördüyünüz kimi, ər evim məni güdür. Mənim keçmiş ərimin adı anar olub. Peysər anar, sabunçuda qalır. Rast ki, özvü reklam elədin, yazdım burada. Qoy, mən də səni ifadə edeyim. Ərim, yaxşılardan üzr istəyirəm. Peysər anar, sabunçu tərəfdə qalır, meyvə tərəvəz satır. Görüb eləsəz məndən obşi salam göndərərsiniz. 3 ildir uşağına gəlib 1 manatlıq konfet almayıb. Amma danışanda qriyyətdən danışır. Yeri gəlsə bacısı 3-4-də də vızqırdıb çölə çıxıb. Qapını bağlayıb daldan kimləri soxub Allah bilir. Sən ki adıvı burada işlətdin, mən heç vaxt sənin adıvı çəkməmişəm, qoy çəkim. Peysər anar, sabah da inşallah şəklin göstərəcəm sizə. Artıq bu qədər gizli qaldı, bəsdir. Gəlib öz adından burada istifadə edir. Ləman pisix idi, Anar belə deyir. Bəli, mənim keçmiş ərimin adı Anar Peysər. Xoşun gəldi indi, qaşınırdın, qaşıdım. Buyurub indi gedə bilərsən. Başqa sözün olsa buyurarsan. Gəlib qaşıyanı qaşıyırlar. Okey, baby? Ərim olub canım. Bəli, 3 ildir uşağına baxmayan, 3 ildir gəlib uşağının qapısını döyüb bir mayat xərcləməyən, necə yiyir, nə içir, nə ilə dolanır bilməyən insanın adı elə olur həyatım. Eləsinin başqa adı olmuş. İkisi deyim, kisi alınmır. Gəlib mənə sataşırlar, canlımda söz atırlar, cavablarını da verirəm. Faiz, çox sağ ol, təşəkkür edirəm, var olasan. Mən burada heç vaxt onun adını deməmişəm ki, burada kim bilib ki onun adını? Deməli, özüdür ki, gəlib başqa adına yazır da burada, düzdür. Onun adını burada heç kəs bilmirdi. Heç bir kəs, mən heç vaxt canlıda ağzım açıb deməmişəm belə. Özü gəlib öz adı ilə burada mənə söz soxur, xoşu gəlir, cavabını da aldı. Çox sağ ol, hədiyəni atan kimiydi, təşəkkürlər. Bəki demişəm, yadımdan çıxıb. Nikolayka, çox sağ ol, var olasan.